Adamdı. Adı Vedat idi. Təbii mineral süfrə suyu. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. 65 yaşında pensiyaya çıxan şəxslər 6 il pensiya alacaqlar açıqlama Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin pensiya siyasəti. Və fərdi Uçota Nəzarət Şöbəsinin müdiri Elnur Abbasov mətbuata məlumat verib ki, hər bir vətəndaşın topladığı sığorta haqqının 10-12 il müddətində ödənilməsi nəzərdə tutulur. Ancaq bəzi vətəndaşlar isə pensiyaya çıxdıqdan sonraki müddətdə 12 ildən çox müddətdə pensiya alırlar. Bu insanların topladıqları pensiya kapitalı bitsə də onların ödənişlərini Dövlət Sosial Müdafiə Fondunun vəsaitləri hesabına davam edir. 12 ildən artıq pensiya alanlar arasında yaşa görə pensiyaya çıxanlar daha çoxdur. Bu isə ölkə üzrə uzun ömürlük yaş həddinin artması ilə əlaqədardır. Prezident İlham Əliyev dövlət rüsumu haqqında qanuna dəyişikliyi təsdiqləyib. Dəyişikliklə Azərbaycanda sənədlərin surətinin notariat təsdiqi üçün rüsumun miqdarı azaldılaraq 1,5 manat müəyyən edilib. Notariat xidmətlərinin göstərilməsi sahəsində vətəndaş məmnunluğunun artırılması məqsədilə edilən dəyişikliklə sənədlərin surətinin təsdiqi üçün rüsumun miqdarı azaldılaraq 1,5 manat müəyyən edilib. Sənəddə göstərilən bir sıra hallarda notariat hərəkətləri ilə əlaqədar xidmətə görə haqq tutulmayacaq. Qeyd edək ki, hazırda sənədlərin notariat təsdiqinə görə rüsumun məbləği 5 manatdır. Bu qanun 2021-ci il martın 1-dən qüvvəyə minir. Mərkəzi Klinik Xəstəxananın baş həkimi ürək-damar cərrahı Professor Kamran Musayevə ağır itki üz verib. Oxu24.com xəbər verir ki, onun Türkiyədə ali təhsil alan 20 yaşlı qızı Dilay Musayeva qəfildən vəfat edib. Mərkəzi Klinik Xəstəxanadan verilən məlumata görə tanınmış həkimin qızı ürək tutmasından həyatını itirib. Azərbaycanda son sutkada koronavirus infeksiyasına 278 yeni yoluxma faktı qeydə alınıb, 172 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Azad Qadın Az xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son sutkada 5 nəfər COVID-19-dan vəfat edib. İndiyədək ölkədə ümumilikdə 234.267 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 228.651 nəfər müalicə olunaraq sağalıb, 3.218 nəfər vəfat edib. Hazırda 2.398 aktiv xəstə var. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 7.873, bugünə qədərsə ümumilikdə 2.591.235 test icra olunub. Ermənistanın baş naziri Nikol Paşinyan tərəfdarlarına müraciət edib. Yeniavaz.com xəbər verir ki, baş nazir Facebook hesabından insanları Respublika meydanına çağırıb. Hörmətli soydaşlarım, martın 1-də saat 18:30-da sizi Respublika meydanına mitingə dəvət edirəm, deyə Paşinyan yazıb. Bakıda mənzildə meyit aşkarlanıb. Yeniavaz.com xəbər verir ki, bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilir ki, Nazirliyin 112 qaynar telefon xəttinə daxil olan məlumata əsasən, Nəsimi rayonunda bir nəfər mənzildə bağlı qapı arxasında köməksiz vəziyyətdə qalıb. Hadisə yerinə cəlb olunan xüsusi riskli xilas etmə xidmətinin müvafiq xilas etmə qüvvələri mənzilin giriş qapısını açıb və orada aşkarlanan 1967-ci il təvəllüdlü Kərimov İlham Balakişi oğlunun meyitini adiyyatı üzrə təhvil veriblər. Ermənistan baş naziri Nikol Paşinyan silahlı qüvvələrin baş qərargah rəisi Onik Qasparyanın vəzifədən azad edilməsi barədə prezidentə təkrar müraciət ünvanlayıb. Yeniavaz.com xəbər verir ki, bu barədə Paşinyan özünün Facebook səhifəsində məlumat verib. O bildirib ki, Qasparyanın baş qərargah rəisi vəzifəsindən çıxarılması haqqında yenidən prezidentə təklif ünvanlayıb. Prezident baş qərargah rəisinin vəzifədən azad edilməsi barədə müraciəti geri qaytarmaq qərarına gəldi, bu uyğunlaşmış vəziyyətin həllinə heç də kömək etmir. Mən Qasparyanın baş qərargah rəisi vəzifəsindən çıxarılması ilə bağlı yenidən prezidentə təklif göndərirəm və onun müəyyən edilmiş qaydada imzalanacağını gözləyirəm.
Qeyd edək ki, daha əvvəl Ermənistan Prezidenti Armin Sarkisyan öz konstitusiya səlahiyyətləri çərçivəsində Silahlı Qüvvələrin Baş Qərargah rəisi Onik Qasparyanın vəzifəsindən azad edilməsi haqqında qərarı Başnazir Nikol Paşinyana geri qaytarıb. Xatırladaq ki, fevral 25-də Baş Qərargah Başnazir Nikol Paşinyanın istefasını tələb edib. Buna cavab olaraq Başnazir Nikol Paşinyan çevriliş cəhdini bəyan edib və Baş Qərargah rəisi Onik Qasparyanın vəzifəsindən azad olunması barədə qərar imzalayaraq onu prezidentə göndərib. Yoluxma sayının artmasına görə Mingəçevirdə bir saylı tam orta məktəb fəaliyyətini müvəqqəti dayandırıb. Yeniyavaz.com xəbər verir ki, Mingəçevir Şəhər Təhsil Şöbəsindən verilən məlumata görə tədris distant formada keçiriləcək. Hiqiyena və Epidemiologiya Mərkəzi bir həftə müşahidə aparacaq. Adı çəkilən məktəbdən hər hansı yoluxma olmasa dərslər bərpa ediləcək. Qeyd edək ki, bundan əvvəl Bakı şəhər Nərimanov rayonundakı 82 nömrəli məktəb və Respublika İncəsənət Gimnaziyası da eyni səbəbdən 2 həftəlik bağlanıb. Esmira Hidayətova, Mingəçevir. Ermənistan Prezidenti Armen Sarkisyan Onik Qasparyanın Baş Qərargah rəisi vəzifəsindən azad edilməsinə dair sərəncam layihəsini geri qaytarıb. Yeniyavaz.com Sputnikə istinadla xəbər verir ki, layihənin ölkə konstitusiyasına zidd olduğu açıqlanıb. Bu addım hökumət rəsmiləri, parlament və qeyri-parlament qüvvələri, silahlı qüvvələrin ali komandir heyəti ilə aparıcı hüquqşünas və müstəqil ekspertlərlə müzakirə edildikdən sonra atılıb. Sarkisyanın sözlərinə görə hərbi əməliyyatlarla əlaqədar silahlı qüvvələrin bugün həmişəkindən daha çox yardım və diqqətə ehtiyacı var. Ordu və şəxsi heyətin problemlərinin həlli prioritetdir və nəzərə alınmaya bilməz. O da bildirilib ki, silahlı qüvvələr siyasi məsələlərdə neytrallığını qorumalıdırlar. Rusiyanın paytaxtı Moskvada yerləşən Matroski-Atishina həbsxanasında saxlanılan Aleksey Navalnın haqqında verilən hökm müvəddə saxlanıldıqdan sonra olduğu həbsxanadan köçürülüb. Yeniyavaz.com xarici ki və istinadən xəbər verir ki, Navalnı məhkəmədən sonra adı və yeri açıqlanmayan həbsxanaya köçürülüb. Bu barədə müxalif liderin vəkilləri məlumat verib. Onların sözlərinə görə müvəkkillərinin ailəsinin də onun hansı həbsxanada olmasından xəbəri yoxdur. Məhkumlarla bağlı işi izləyən Moskva Xalq Müşahidə Komissiyasından Marina Litvinovic isə Navalnının ümumi rejimli cəza çəkmə müəssisəsinə göndəriləcəyini qeyd edib.